Salam, sabahınız xeyir olsun. Kanalıma hoş gelmişsiniz. Bugün 3 iyun bizim toy günümüzdür. Onunla əlaqədar olarak cheesecake hazırlayacağım. Tort hazırlamadım, çünkü tort yaxın günlərdə yemişik. Dalbadal tortları yedik deyə. Bu sefer fərqli olsun deyə cheesecake hazırlayacağım. Orijinal cheesecake necə hazırlanır. Həm də sizə onu göstərəcəm. Günümüz başlayır. Görək günümüzlə nələr gətirəcək. Çox uzun illərdir yoldaşımla tanışıq. Bugün də toy günümüzün, yəni oğlan toyunun il dönümüdür. Yüngül də olsa uşaqlarla öz aramızda onu qeyd eləyəcək. Sizinlə də bölüşmək istəyirəm. Günümüz başlasın. İndi cheesecake-imizin ən əsas qabını hazırlayacağıq. Bunun üçün alt hissəsinə folqa qoydum. Folqa. Folqalar üzərində yanmayan kağız. Mən belə qabda hazırlayacağım. Əgər sizdə o açarlı tavalar varsa, onu da hazırlaya bilərsiniz. O zaman yenə altını folqa ilə büküksüz, içərisində yanmayan kağız qoymalısınız. Mən yanmayan kağızı iki qat yerləşdirdim. Kənarlarına belə folqa qoydum. Bir də qabın kənarlarına belə yağdan sürtürəm, ərinmiş yağdan belə kəsilmiş kağız yerləşdirirəm. Bunlar önəmlidir, çünki cheesecake-in kənarının qızarmağını istəmirik. Yaxşı bişməyini istəyirik, altı yanmasını istəyirik. Ona görə bunlar önəmlidir. Bunları etmək lazımdır. Tamamilə örtülənə kimi. İlk görəcəyimiz, yəni əsas işlərdən biri bunlardır. Həm də səliqəli çıxacaq cheesecake-imiz. Kağızdan rahat çıxır. Baxın, belə yapışdırdım. Artıq hazırdır. İndi bükməyə başlayıram. Folqa ilə qazanımın, qabımın kənarlarını elə bükməliyəm ki, istilik birbaşa qaba keçməsin. Təmas keçməsin. Onu deyim, qabımın ölçüsü 20 cm. Mən 20 cm eləyəcəm. Ona görə ölçülər verəcəm sizə. Böyük olsa biraz əzaqları artıra bilərsiniz. Balaca olsa qabımız biraz azalda bilərsiniz. Yəni mənimki 20 cm ölçüyə uyğundur. Qabım artıq hazırdır bişməyə, pişirməyə. Bugün sizinlə çoxdan da məndən istənən Instagramda, WhatsApp-da mənə müraciət olunur ki, cheesecake resepti, əsl cheesecake, orijinal cheesecake resepti. Bugün də bizim toy günümüz olduğuna görə tort hazırlamaqdansa cheesecake hazırlamağı daha uyğun gördüm. Ona görə cheesecake hazırlayıram. Bunu sizinlə də bölüşmək istədim. Yəni, hamı hazırlasın istəyirəm, hər kəs hazırlaya bilsin istəyirəm. Başlayıram cheesecake-imi hazırlamağa. Orijinal, yəni hər kəsin hazırlaya biləcəyi cheesecake, bişəng cheesecake hazırlayacağım bugün. Bunun üçün mənə nə lazımdır? Cheesecake-in əsası bu piçenindən, etib burçak piçenindən daha yaxşı olur. Mən bir neçə başqa piçenilərlə yoxlamışam. Ən başqası, ən qəşəngi bundan olur. Piçenilərimi qırıntalını gətirirəm. Onu da deyim ki, bu piçeni için heç başqa şeyden robota, nə bilim, blender'a da tökməyə ehtiyac yoxdur ki, yəni bunu əzmək için. Çox asan, tez əzilir. Mən piçeni paçqası qramını sizə deyəcəm. 130 qramını, 131 qram. Mən haradasa yarısını, bir paçka yarım əlavə elədim. Haradasa 100... 2 paçka da 260-dır. Mən bir paçka da yarısı saxladım. Bir paçka bütöv, bir paçka da yarım. Haradasa 230 qram, 220 qrama yaxın piçeni əlavə elədim. Baxın, necə toz halına gəlir sırası. Ən dadlı bu piçeni ilə alınır. Yaxşı-yaxşı əzirəm. Üzərinə 150 qram əritdiyim kərə yağını əlavə edirəm.
karıştırdığım çinlerimi əlavə edirəm kapımın içərisində. Altı düz belə stəkan altı olan, düz altı olan stəkanla bunu sıxıram. Baxın belə şəkildə qoyuram soyuducuya. İndi keçirəm bişən kremin hazırlamağa, yəni ortasını töküb pişirəcəyim kremi hazırlamağa. Bizə nə lazımdır? 400 qramlıq içi bilə-bilə pendir. 400 qramlıq da qaymaq lazımdır. 3 ədəd yumurta, 1 ədəd vanil, 2 yemək qaşığı nişasta, 1 yemək qaşığı un lazımdır. İlk əvvəl pendirimizi açıb əlavə edirik qabımızın içərisində. Əgər siz çox hazırlayacaqsınızsa, yəni bunu artırmalısınız, böyük hazırlayacaqsınızsa bunu artırmalısınız. Mənki balaca olduğuna görə, yəni 20-lik qabımın ölçüsü olduğuna görə mənkinə bəs eləyəcək. Baxın, ləbinəmi tökdüm, ləbinə pendirimi tökdüm. Üzərinə 1 stəkan şəkər tozu. 400 qram da qaymağımı əlavə edirəm. Onu da deyim ki, istənilən növ qaymaqdan əlavə edə bilərsiniz. Bu türklərin krema dediyi bizim bu qaymağımızdır. Bizdə qaymaq da, onlarda krema. 400 ml də qaymaq əlavə edirəm. 400 ml pendir, 400 ml qaymaq. Demək, 400 qram ləbnə pendiri, 400 qram qaymaq, yəni krema deyilir, qaymaqdır. 400 qramda, 1 stəkanda şəkər tozu. İndi bunu mikserin ən az xoduna. Yaxşı-yaxşı qarışdı. Yəni, 1-2 dəqiqə, daha heç 1 dəqiqə olmadı. Qarışdırdım. Çox qarışdırmağa ehtiyac yoxdur. Yəni, istəmirik ki, çox qabarsın, çatlasın, elə istəmirik. Öz ən aşağı xoduna qarışdırdım. İndi yumurtaları bir-bir əlavə edib, çox az qarışdıracaq. Az-az, tez-tez. İkinci yumurtanı da əlavə edirəm. Bu da üçüncü yumurta. İndi üzərinə qaşığı un, 2 yemək qaşığı nişasta, 1 yemək qaşığı un, 2 yemək qaşığı da nişasta. Bunu 3 yemək qaşığı nişasta da edə bilərsiniz və yaxud da 3 yemək qaşığı un da edə bilərsiniz. 1 paket də vanil. Çox az da bunlarla qarışdırırıq. Yəni, üst-üstə qoysam, heç 2 dəqiqə qarışdırmadım. Yəni, hamısını əlavə edərək, heç 2 dəqiqə qarışdırmadım. Yumurtası ilə, zadı ilə bir yerdə çox az qarışdırdım. İndi əlavə edirik bu hazırladığımız kremimizi. Baxın, yəni, axışqandı, sıyıqdı qabımızın içərisinə.
Siz ki bura kimi hazırlamaq çox asandır. Bundan sonrasında problem çıxır. O da nə ilə əlaqəlidir? Sobada bişirmə ilə əlaqəlidir. Demək, cheesecake-imi baxın belə şəkildə. Öncədən isitmişəm sobamı 180 dərəcədə isitmişəm. 10 dəqiqə 180 dərəcəli sobada pişirəcəm. 10 dəqiqə sonra dərəcəni salacağım aşağı 160 dərəcəyə 50-55 dəqiqə də elə pişirəcəm. Yəni 1 saat, 1 saat 5-10 dəqiqəyə bişir. Fanlı rejimdə 180 dərəcədə 10 dəqiqəyə qoymuşam. Ən əsas özəlliyindən biri də, baxın, altdakı tavada da su qoymuşam. Hökmən su olmalıdır içərisindəki, buxarda bişsin. 10 dəqiqə sonra 160 dərəcəyə verəcəm, onda da 50-55 dəqiqə bişəcək. Cheesecake-imizin üzəri üçün sos hazırlayıram. Çələkli sos edəcəm. Siz bunu istədiyiniz hər şeydə edə bilərsiniz. Limonlu, portağallı, malinalı, nəli istəsiz edə bilərsiniz. Mən bugün çələkli eləyəcəm. Burada 300 qram çələkdir. Təmizlədim, doğradım. Üzərinə yarım stəkan şəkər toz tökürəm. Qoyuram ilk əvvəl qaynayacaq. Tamamilə suyun buraxacaq, həll olacaq. Sonra davam eləyəcəyik pişirməyə. Blenderdan keçirdəcəm. Üzərinə bir qaşıq nişasta əlavə eləyəcəm. Onları da sizə göstərəcəm. Şəkər baxın belə qaynamağa başladı. Çələk suyunu buraxdı, yumşaldı. Qaynamağa başladı. İndi bunu blenderdan keçirdəcəm. Baxın, belə blenderdən keçirdim. Kekimiz 1 saat 10 dəqiqəyə bişdi. 1 saat 10 dəqiqənin sonunda qapağını, baxın, artıq söndü, qaz özü atdı. 1 saat 10 dəqiqəyə qoymuşdum. Əslində 1 saata qoymuşdum, 10 dəqiqədə əlavə elədim. Əməlli başlı qabarıb, üstü qızarıb, qapağını, baxın, belə çox az, belə açıq şəkildə buraxıram, sönmüş qazım sönüb üzə artıq. Açıq şəkildə buraxıram, bir yarım saat, bir saata belə içində qalacaq ki, tam soyusun, yəni qaynar-qaynar çıxatsam çökəcək. İçində belə saxlayacam ki, ilıqlaşanda çıxardacam. Qaşıq nişastanı azca su ilə qarışdırıram. Əlavə edirəm qaynayan çələkli sosumun içərisinə. Bunu hazır satılan jelilərlə də edə bilərsiniz, amma mən hazırların əleyhinəyəm. Mən hazırlardan istifadə eləmirəm. Onların tərkibində nələr var bilmirəm. Özüm hazırlayıram hər zaman. Hazır soslarla da edə bilərsiniz. Biraz qarışdıra-qarışdıra pişirirəm ki, içərisindəki nişasta pişsin. Artıq sosum da hazırdır. İndi sizə cheesecake-imi göstərim. Baxın, üzəri belə qızarıb. Hazırdır. Duxovqanın tavasından götürüb altına belə boş qab qoydum. Çünki çıxartmayacağım. Bütün günü belə sadəcə bu faykaları aça bilərəm. Bunlar problem deyil. Qəlibdən çıxartmayacağım. Qəliblə bərabər soyucuda saxlayacağım. Ən az, ən az. 3-4 saat, amma bir gecə saxlanır daha yaxşı olur. Sos da bərkişir, özü də bərkişir. Soyucuda saxlayırıq. Yəni, ən az 3-4 saat soyucuda saxlayacaq. Baxın, görürsünüz, çatlamayıb üzəri. Bəzən olur ki, mikserinə çox çalanda, ona görə deyirdim ki, aşağı dərəcədə, ən son dərəcədə çox az çalırıq, tez-tez qarışdırırıq. Çünki çox yüksək dərəcədə bərk çalsaq, hava qabarcıqları girir içərisində o kremli, yumurtalı hissənin, pendirli hissənin, onda çatlayır üzəri. Elə olanda qəşəng görünmür çizgik. Ona görə belə, əgər çox pişmiş sevmirsinizsə, siz biraz az pişirin, məsələn, 1 saat pişirin. Biz çox pişmiş sevirik, yəni üstü belə qızarıb, kənar hissələri, içi ağdır. Ona görə biz belə pişiririk. İndi gözləyirəm ki, çələk sosun bir az buxarı çıxsın, azacıq. Əlavə eləyəcəm çekimin üzərinə, cheesecake-imin üzərinə qoyacam soyuducuya. Bir az gözlədim, bir az 5 dəqiqə, 10 dəqiqə buxarı getdi. İndi bunu da əlavə eləyirəm cheesecake-imin üzərinə. Yəni 5 dəqiqə də gözlədim mən.
Yəni məsələn mən biz kremasını, yəni ağ yeri, pendirli yeri çox sevirik. Ona görə mən balaca qab elədim. Əgər siz bunu az sevirsinizsə bu ölçülərlə 35-li, 30-lu qablarda edə bilərsiniz. Mənimki 20-likdir. Biz kremi, sonra üzərinin meyvə sosu çox olsun deyə sevirik, belə sevirik deyə. Biz balaca qabda çox meyvəsiz kremi çox olan elədik, pendirlisi, pendiri. Belə şəkildə gözlədirəm burada 5-10 dəqiqə. Tam belə biraz soyusun ki, yəni soyuducuya girə bilsin. Ondan sonra qoyacağım soyuducuya. Ən az 3-4 saat. Nə qədər çox gözlətsiz o qədər yaxşıdır. Bir gecə vapşı qalsa super olur.